Amerika Birleşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinin başçısı Samantha Power və Dövlət Katibinin Avropa və Avrasiya İşləri üzrə köməkçisinin səlahiyyətlərini icra edən Yuri Kim İrəvanda səfərdədir. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayıb. Daha əvvəl bildirilmişdi ki, səfər çərçivəsində Amerika Birləşmiş Ştatları Ermənistan əlaqələrinin eləcə də Qarabağda humanitar vəziyyətin müzakirə ediləcəyi gözlənilir.